Cənubi Koreya və ABŞ şərbçiləri ilin ən böyük hava təlimlərindən biri olan Koreya uçuş hazırlığına başlayıb. 2 həftə davam edəcək birgə təlimə təxminən 100 döyüş təyyarəsi, o cümlədən F-35 qırıcıları cəlb olunub. ABŞ ordusunun və dəniz qüvvələri hərbçilərinin də iştirak etdikləri təlimlərdə əsas diqqət reaktiv qırıcıların qabaqcıl əməliyyatlarının inteqrasiyasına, yüksək dəqiqlikli zərbələr endirmə imkanlarının artırılmasına, hərbi qulluqçulara axtarış və xilas etmə döyüş ssenarilərinin öyrədilməsi, paraşütlə tullanma qabiliyyətinin təkmilləşdirilməsinə yönəlib. Məqsəd Şimali Koreyanın hərbi təhdidlərinə qarşı hazırlıq səviyyəsini yüksək tutmaqdır.